Axşamınız xeyir olsun, hörmətli dinləyicilərimiz. Xoş gəlmisiniz sizləri. Bu günləri Abşeron rayonunun Masazır qəsəbəsində çox münasib qiymətlə satışa çıxıb 2 otaqlı evimiz. Hörmətli dinləyicilərimiz, 6 nömrəli məktəbin tam arxa hissəsi 569 marşrut xəttinə də yaxındır. Evimiz əşyalı satılır. Hörmətli dinləyicilərimiz, qoşa daşla inşa olunub, qətiyyən kərpiş işlənməyib evimizə. Quruq qoşa daşdır. Fundament qarqaz beton, mərtəbənin sonunda da kəmər beton atılıb. Gördüyünüz kimi belə bir fasad görsəmi var. Həyət yanı sahəsini gördüyünüz kimi belə bir həyət yanı sahəti var. Oturub durmaq üçün kifayət qədər yer var. Tamet daşlarla gözəl döşənilib, qapının tərəfinə kimi atılıb. Həyət yanı sahəsinə avtomobil daxil ola bilmir. Gördüyünüz kimi belə bir əl qapısı qurulaşdırılıb. Və ehtiyac su bakına kimi qurulaşdırılıb, hörmətli izləyicilərimiz, gördüyünüz kimi ehtiyac su bakına kimi, pütümünüz qatına kimi qurulaşdırılıb, hidrofon və emidin burada zəmir hissəsi var. Çox hündür bir ərazidə inşa olunub. Nəmişlik, mütübət olmayan bir yerdir, hörmətli izləyicilərimiz. Bir daha sizlərə göstərim, gördüyünüz kimi çox hündür bir ərazidir, nəmişlik, mütübət olmur. Minimum 7 daş üzərində çürçüdədir. Daxil olaq evimizin iç təqdimatına vaxt sürmədən. Bu ev üçün hörmətli izləyicilərimiz tələsmək lazımdır. Doğrudan da bazara belə evlər çıxmır satışa. Gördüyünüz kimi belə bir dəhliz hissəsi var. Dəhliz vasitəti ilə otaqlara bölgü var. Sağ tərəfdə yerləşir belə bir mətbəx hissəsi. Gördüyünüz kimi belə bir mətbəx hissəsi. Tam əşyalı satılır, hörmətli izləyicilərimiz. Və burada gördüyünüz kimi belə bir qonaq otağı. Bir daha sizlərə göstərim qonaq otağı. Və kondisioner və Wi-Fi ilə kimi çəkilib. Və burada da yataq otağı. Evimiz bir daha xatırladım. 2 otaqdan ibarətdir. Paket kupçadır. Və burada da sanitar. Tam təhsilatdır. Gördüyünüz kimi belə bir sanitəri. Hörmətli izləyicilərimiz, evimizin qiyməti 45 min manatdır. Real arzu olsa endirim olunacaq. YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə həyət evlərimiz satışa çıxdıqsa izləyə bilərsiniz. Sağ olun, təşəkkürlər.